Rusiya Ukraynaya silah tədarükünü dayandırmaq tələbi ilə Amerika Birləşmiş Ştatlarına nota verib. Bu barədə Rusiyanın Birləşmiş Ştatlardakı səfiri Anatoli Antonov məlumat verib. 800 milyon dollar Vaşinqtondan Kiyevə bu məbləğdə silah göndəriləcək. Bu böyük rəqəmdir və vəziyyətin nizamlamaq üçün diplomatik həll yolunun tapılmasına xidmət etmir deyə Antonov bildirib. Onun sözlərinə görə Amerikanın Ukraynaya silah tədarükü vəziyyəti daha da gərginləşdirmək, daha çox itkiyə səbəb olmaq cəhdidir. Xatırladaq ki, ötən gün Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken və Müdafiə Naziri Lloyd Austin Kiyevə səfər edərək Ukrayna prezidenti Volodimir Zelenski ilə görüşüblər. Görüş zamanı Ukrayna və 15 müttəfiq və tərəfdaş ölkəyə 700 milyon dollardan çox hərbi yardım ayrılacağı vədə olunub. Bu vəsaitin 322 milyon dolları Ukraynaya, qalanı isə NATO üzvləri və digər regional müttəfiqlər üçün nəzərdə tutulub. Ukrayna prezidentinin ofisi regionlardakı vəziyyətlə bağlı məlumat yayıb. Bildirilir ki, gecə saatlarında Xarkovda yaşayış məntəqələri atəşə tutulub. 2 nəfər həlak olub, 11 nəfər yaralanıb. Nepropetrovskda bir neçə dəfə hava həyecanı elan edilib. Luqansk vilayətində son sutkada 3 çoxmərtəbəli bina və 4 şəxsi ev yanıb. Administrasiya rəhbərinin sözlərinə görə Lisichanskdakı neft emalı zavodu artıq 3-cü dəfə atəşə tutulub. Doneskdə 5 dinç sakin həlak olub, onlardan ikisi uşaqdır. Səhər saatlarında Ukraynanın mərkəzi və qərbində 5 dəmir yol stansiyası atəşə tutulub. Ukrayna dəmir yolları səhmdar cəmiyyətinin rəhbəri Aleksandr Xamışin yaralıların olduğunu, təfərrüatlarla bağlı araşdırmalarını apardığını bildirib. Xaltava vilayətinin Kremençuk şəhərində isə istilik elektrik stansiyası və neft məhsulu zavoduna raket zərbələri nəticəsində 2 nəfər həlak olub 7 nəfər yaralandı. Bu barədə vilayət tərbə hüquq idarəsinin rəhbəri Dmitri Lunin məlumat verib. Yeri gəlmişdən Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Yqri Anaşenkov Kremençukda neft məhsulu zavodunun obyektləri eləcə də neft məhsulları anbarlarının məhv edildiyini açıqladı. Bu arada Rusiyanın Bryansk şəhərində iki neft məhsulları anbarında güclü yanğın baş verib. Fövqəladə hallar Nazirliyi xəsarət alanların olmadığını bildirib. Yanğının səbəbləri açıqlanmır. Qeyd etdik ki, bir qədər əvvəl Bryansk vilayətində eləcə də Ukrayna ilə həmsərhəd olan bir neçə vilayətdə yüksək terror təhlükəsi elan olunmuşdu. Fərid Abbasova, Ləman Təmirzadə, Az TV xəbər.